Prezident İlham Əliyev İlqar Musayevin Dövlət Təhlükəsizliyi Xidməti rəisinin müavini vəzifəsindən azad edilməsi və xüsusi rabitə və informasiya təhlükəsizliyi Dövlət Xidmətinin rəisi təyin edilməsi barədə də sərəncamlar imzalayıb. Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Qırğız Respublikası Nazirlər Kabineti arasında hava əlaqəsi haqqında sazişin təsdiq edilməsi barədə Azərbaycan Respublikasının qanununu imzalayıb.